Mən bir məsələni də dəqiqləşdirmək istəyirəm. Çox insanın əlilliyinin saxta olması ilə bağlı məqamlar üzə çıxdı və təbii ki, saxtaca bu adam əlilliyi bir kənara qoyulur, ona verilən pensiya dayandırılır və heç də say az deyil. Bu tip insanların, etiraf edək bir tərəfdən də, başqa bir rakursdan da baxacı, bu insanların hər halda yaşaması üçün aldıqları pensiya onlar üçün vacib idi, mütləq idi. Və əgər bu pensiya dayanırsa, əlilliyi saxta çıxmış şəxslərin sonradan gələcəkdən hansısa bir formada işlə, hansısa bir sosial istiqamətdə, hansısa bir əmək növləri ilə məşğul olması üçün hansısa bir şərait yaradılırmı? Gəlin biz bu saxta əlillik məsələsinə də biraz aydınlıq gətirək. Hı. Çox geniş yayılıbdır bu, bu deyək, ekspertizadan keçən və əlillik dəstək olunmayan şəxslər saxta əlillərdir. Bunların saxta içərisində saxta əlillər çox cüzi bir faiz təşkil edir. İndi deyəcəm nəyə görə. Saxta əlil o demək ki, tamamilə sağlam bir insan saxta sənədlər əsasında kriminal yolla özünü əlillik dərəcəsi alıb. Amma rehabilitasiya olunan o demək ki, bu insan xəstədir, əlillik vəziyyətində də olub, artıq sağalıbdır və yaxud da ki, həmin o əlillik verən patologiya yüngülləşibdir və o yüngül ağır əlil dərəcəsindən daha ağır əlil dərəcəsindən yüngül əlil dərəcəsindən keçib və yaxud yüngül əlil dərəcəsindən sıfıra keçib, yəni tam rehabilitasiya olunubdur. Niyə və bunların sayı bu son ildə çoxdur, qabaqcı illərdə bu söhbətlər yoxdur? 2015-ci ildə bir qərar qəbul olundu Əmək və Sosial Müdafiəsi Nazirinin o vaxt ki, rəhbərliyi tərəfindən. O vaxt mən parlamentdə də çıxış elədim, mətbuatda da çıxış elədim. Yəni, bir mənim 30 illik həyatım bu tibbi sosial ekspertiza ilə bağlıdır. Dedim, bu səhv qərardır, baxılmadı ona. Qərar nə idi? İndiyə qədər ikinci və üçüncü qrup əlillər ildə bir dəfə həkim müayinəsindən keçirdilər və həmin devirdə həm ambulator müşahidədə olurdular, həm stasionar müalicə alırdılar, sağlamlıqlarını bərpa edirdilər, eyni zamanda uyğun peşələrə yiyələnirdilər və növbəti ekspertizada onların əgər sağlamlıqları bərpa olunubsa, əlillik vəziyyətləri yüngülləşibsə, onlar rehabilitasiya olunurdu, ya hissəvi, ya tam rehabilitasiya olunurdu və gedib başqa işlərlə, bacardıq işlərlə məşğul olurdular. Və ildə 2000-2500 adam belə əlillik dərəcəsindən çıxarılırdı. 5 ildir bu ekspertizalar aparılmır. Yəni, o insanlar 5 ildən sonra qayıdıb gəliblər. Onların içində müalicə olunanı da var, rehabilitasiya vəziyyətində olanı da var. Və tutaq ki, ildə əvvəl 2000 adam bu prosesdən keçirdisə, yəni ki, ekspert onlara qərar verdi ki, bunlar rehabilitasiya olunubdur. İndi bunun sayı 5-ə vuranda ən azı 10 min eləyəcəkdir. Və 10 min eləyəcəksə, deməli, bu 10 min adamın içərisində təbii ki, artıq narazı olanın da sayı çox olacaq. Çünki o 2 min içində də hər il keçəndə ən azı bir 10%, 15% narazı çıxırdı. Yəni, qərarla razı deyildi, bu da onun haqqıdır. İndi də deməli, o narazıların da sayını biz indi 5-ə vursaq, deməli, təxminən burada bir gəlib çıxacaqdır. Bir, heç olmasa, 5 min, 6 min adamın narazılıq ortaya gəlib çıxacaq. Çünki 20 minə qədər yaxın adam bu rehabilitasiya prosesindən keçməlidir. Bu bir tərəfi budur. Yenə deyirəm, saxta əlillə rehabilitasiya olunan əlil haqqı arasında fərq qoymaq lazımdır. Saxta insana qarşı mən düşünmürəm ki, hər hansı bir belə dərdim kömək edici, yardım edici dövlət tərəfindən addımlar atılsın. Amma həqiqi əlillik vəziyyətində olmuş və indi sağalmış və əlilliyi yüngülləşmiş insana elə ekspertiza günündə ona təklif olunmalıdır. Ya özünə məşğulluq proqramına cəlb olunmalıdır. Ya ona sosial iş təklif olunmalıdır, ya müştərək maliyyələşmə bir proqram da var ki, özəl sektoru, vətəndaşları işə qəbul etməyə stimullaşdırmaqdan ötürü. Dövlət deyir ki, bu vətəndaşı sən işə götür, bir il müddətində onun əmək haqqının yarısını mən verirəm büdcədən, yarısını da sən ver. Amma gördün ki, həmin il ərzində özün doğrulursa, sənə layiqli qadırsa, ondan sonra daha mən maliyyələşdirməyəcəm, sən maliyyələşdir. Yeni işə götürənə mən bu prosesi buna təqdim edəcəm. Başqa bir yol nədən ibarətdir? Yeni peşə və ixtisasların öyrədilməsi. Peşə kursları var, peşə məktəbləri var və Əmək və Sosial Müdafiəsi Nazirliyində xüsusi büdcə vəsaiti nəzərə tutulub ki, o yeni ixtisas öyrənənlərə də təqaüd verilir. Təqaüd verilir və yeni ixtisas öyrənəndən sonra isə artıq ona iş təklif olunur. Bu mexanizm bundan ibarətdir. Sadəcə, indi niyə narazılıqlar da bir də ortaya çıxıbdır? Həddən artıq müraciət edən su. Təsəvvür edin ki, 5 ilin naqruskası 1 ilin üzərinə gəlib. Deməli, 5 dəfə iş yükü artıbdır.
5 dəfə iş çıxartanda artıq o ekspertiz aparan həkim də bəlkə də ya vaxt çatdıra bilmir, ya heç yadına düşmür, o da insandır. Bunun da bir belə dərdim, əsəbinin bir həddi var. Və ola bilsin də ki, ona o lazımı təlimatları vermir ki, qardaş, sən bax əlillik vəziyyətindən çıxdın. Müraciət elə dövlət məşğulluq xidmətinə. Məşğulluq xidmətində səni bu sahələrə yönəldəcəklər. Sənin bu hüquqların var. Amma buna baxmayaraq hesab edirəm ki, bu indi sosial şəbəkələr devridir, elektron informasiya təminatı devridir. Biz həm saytlarda onları yerləşdirməliyik, həm sosial şəbəkələrdə yerləşdirməliyik. İndi Əmək və Sosial Müdafiəsi Nazirliyi artıq 2 həftəyə yaxındır ki, çox gözəl bir təşəbbüs başladı. Məşğulluq marafonu, sizin televiziyada da o getdi. Mən də çıxış elədim bəzi kanallarda, Milli Məclisdə də dedim ki, qazilərimizin və şəhid ailələrimizin işinə təmin olunması. Məşğulluq marafonu eyni zamanda bu reabilitasiya olunan vətəndaşlarımızı da ora qoşmaq lazımdır. O ki, qaldı saxta əlillik dərəcəsi ki, alıblar. Əslində, qanunla onlar hüquq mühafizə orqanlarına verilməlidir ki, o alınan pullar geri qaytarılsın. Amma bu da mən düşünürəm ki, bir qədər düzdür, sosial gərginlik yaradan bir məsələdir. Hər halda bizim vətəndaşımızdır. İndi onun əslində o əlillik şəraiti yaradan insanlar cəlb olunmalıdır. O tutaq ki, təbibin həkimləri, ya səhiyyənin həkimləri, Əmək və Sosial Müdafiəsi Nazirinin həkimləri, onları bu yola təhrik edən maklerlər qrupu var. Bunlar cəlb və mübarizə bunların üzərində olmalıdır. Amma sadə vətəndaşlarımıza hər halda bu xətalarını düşünürəm, bağışlamaq olar.